Real televiziyası olarak bir neçə saat bundan öncə 44 günlük vətən müharibəsində öz dözümlüyü, qəhrəmanlığı və şücayəti ilə dünya, eyni zamanda Azərbaycan tarixinə adını qızıl hərflərlə yazdıran qəhrəman Tərtər şəhərindən xəbər verdik. Hərəkət trayektoriyamız Su Qovşana doğru idi. Çünki əsas məqsədimiz Su Qovşanda həyata keçirilən mina təmizləmə əməliyyatları ilə bağlı idi. Və biz ərazidə olarkən nələrin şahidi olduq, o haqda qısa məlumat verəcəm. Çünki növbəti buraxılışlarımızda ətraflı məlumatı sizin diqqətinizə çatdıracaq. Deməli, Su Qovşan istiqamətində aparılan mina təmizləmə əməliyyatları zamanı 2500-ə qədər mina və partlamamış hərbi sursat aşkar olunub və bu əməliyyatlara yanvar ayından etibarən start verilib. Keçirilən proses daha çox evlərdə, yolların kənarlarında və infrastruktur xətlərdə aparılıb. Qeyd edək ki, bu vaxta qədər Su Qovşan istiqamətində 1 milyon 500 min kvadrat metr ərazi minadan təmizlənib. Qeyd edək ki, onu da vurgulayaq ki, biz ərazidə çəkiliş aparan zaman düşmənin tələsinin bir çox yerlərdə şahid olduq. Daha çox tank və piyada əleyhinə minalardan istifadə olunmuşdu. Hətta çəkiliş ərəfəsində həmin minalardan birinin partlamasının şahidi olduq. Qeyd edək ki, həmin çəkiliş zamanı 39 piyada əleyhinə və 3 tank əleyhinə mərmi partladıldı. Bu da düşmənin çirkin niyyətinin göyə sovrulduğunu göstərdi. İnşallah qısa bir zamanda yenidən o torpaqlara qayıdacaq və o torpaqlarda həyat yenidən qaynayacaq və bu yağan bərəkətli yağış məhz bizim üçün yağacaq. Realı izləməkdə davam edin.